Mətbuat Şurasının şikayətlər üzrə komissiyasının növbəti iclası keçirilib. Toplantını açan komissiya sədri, jurnalistlərin Həmkarlar İttifaqının rəhbəri Müşfiq Ələsgərli gündəlikdə duran məsələlər barədə məlumat verib. Kür Xəzər Xeyriyyə Cəmiyyəti İctimai Birliyinin sədri Akif Kərimovun Təzadlar qəzeti və Təzadlar.az saytı barədə şikayətlərini araşdıran komissiya üzvləri müəyyən ediblər ki, Təzadlar.az saytında yayımlanan və şikayət doğuran materiallar da Azərbaycan jurnalistlərinin peşə davranışı qaydalarının balans prinsipi pozulub. Akif Kərimovun 200 min dollara işə düzəltmə qalmaqalı adlı yazıda ciddi ittihamlar yer alsa da, qarşı tərəfin rəyi soruşdurulmuyub, mövqeyi öyrənilməyib. Bənzər xətaların təkrarlandığını nəzərə alaraq, Təzadlar qəzeti və Təzadlar.az saytına Mərkəzi Şura tərəfindən xəbərdarlıq edilib. Tərəflər razılaşıblar ki, yazıda adı keçən və ittiham olunan tərəflərin fikirlərinin açıqlanması üçün saytda şərait yaradılsın. Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan öz Twitter səhifəsində Qarabağ münaqişəsi ilə bağlı fikirlərini paylaşıb. Bundan öncə daha çox agresiv bəyanatlar verən Paşinyan son ismarıcında problemin sülh yolu ilə həllinin vacibliyindən danışıb. Biz regionda sülhün və təhlükəsizliyin təminatı naminə sülh prosesini davam etdirəcəyik. Problemin həlli bütün tərəflərin səy göstərməsini tələb edir. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, ötən cümə axşamı Amerika Birləşmiş Ştatları və Yunanistan strateji həmkarlıq istiqamətində ilk dialoq keçiriblər. Bu barədə jurnalistlərə Amerika Birləşmiş Ştatlarının dövlət katibi Mike Pompeo xəbər verib. Bugün bizim komandalar geniş və müxtəlif yönlü məsələləri, müdafiə və təhlükəsizlik, terrorçuluqla mübarizədə əməkdaşlıq, hüquq mühafizə orqanları xətti ilə əməkdaşlıq, ticarət, investisiya və energetika məsələlərini müzakirə ediblər deyə Pompeo Yunanistan Xarici İşlər Nazirinin birinci müavini Yargos Katrugalosla görüşdən sonra bildirib. O, Yunanistanın enerji axınlarının diversifikasiyası, xüsusilə də Transadriatik qaz kəmərinin tikintisi üzrə Yunanistanın səylərini alqışlayıb. O, Bolqarıstan kimi ölkələr üçün Rusiyadan energetik asılılığı azaltmağa imkan verir, deyə Pompeo qeyd edib. BMT-nin baş katibi Antonio Guterres tanınmamış Kosova dövlətlərinin təhlükəsizlik qüvvələrinin möhkəmləndirilməsinə yönəlmiş bir sıra qanun layihəsinin qəbul edilməsi haqqında məlumatdan narahatdır. Xarici mətbuata istinadən xəbər verir ki, bu barədə BMT baş katibinin mətbuat xidməti məlumat yayıb. Baş katib vurğulayıb ki, BMT Təhlükəsizlik Şurasının 1244 saylı qətnaməsi üzərinə Kosovada təhlükəsizlik şəraitinin təmin edilməsinə görə məsuliyyət qoyulmuş təhlükəsizlik qüvvələri bu ölkənin beynəlxalq mövcudluğu üçün yeganə hüquqi əsası təmin edir.